Salam. Son zamanlar Səidə Bəşir qızı adıyla tanınmış bir jurnalistimizin bir videosunu hər kəs tərəfindən yollayıblar ki, buna bax gör xanım nə deyir, bir cavab ver. Sən də təbii ki, mən kiməm ki, cavab verim, amma bir dini bilən və Qur'anı üstündə onun tələbəsi olan, araşdıran biri olaraq dini fikirlər səsləndirdiyinə görə cavab verilməsini özümə borc bildim. Yoxsa təbii ki, mənim sahəm deyil. Təbii ki, bu barədə fikir bildirənlər də var. Amma hər şeydən əlavə danışan bir Azərbaycan xanımıdır, bir Türk xanımıdır. Millətini sevən bir xanım olduğunu deyənlər də var. Əksini iddia edənlər də var. Yəni istəyənləri də var, istəməyənləri də var. Amma bu mənim görüşümdür. Amma bəzən qıcıqlanır. Yəni ümumi olaraq həqiqətən də auditoriyası qarşısında olan bir adam tənqid atəşinə, bəzən də aşırı gedənlər təhqirə də keçirlər. Doğru eləmirlər təhqir edənlər, kimindən asılı olmayaraq. Əslində söz insanın şərəfidir. Söz insanın kimliyidir. Danışan insan danışdığı zaman aldığı tərbiyəni, böyüdüyü ailəni ortaya qoymuş olur ki, mən belə bir ailədə böyümüşəm, mənim şərəfim bu qədərdir, mənim kişiliyim, mənim mənliyim bu qədərdir. Çünki qarşımızdakı insanlar biz özümüzdən çıxartmağa çalışa bilərlər, amma biz gərək öz belə deyək də duyğularımızı, egomuzu, qəzəbimizi hamısını kontrol altında tutmağı bacaraq, yəni özümüzü idarə edə bilməyən halda başqalarına heç bir şey verə bilmərik. Gəlin videonu dinləyək. Videonu bitirdikdən sonra mən tək demək olar ki, Səidə Bəşir qızının işlətdiyi ifadələri ələ alacağam. 15 dənə, 15 başlıq altında 15 dənə bölümə ayırdım. Qısa hamısını inşallah çalışdığım qədər toxunacağam. Dediyi sözləri harada yanlış deyir, harada doğru deyir. Burada belə deyək də öz mövqeyimi bir tərəf olaraq qoyuram. Nə İslami mövqey olaraq danışmıram, nə də Səidə Bəşir qızının ifadə etdiyi kimi ağayım mollaların tərəfindən danışmayacağam, nə də Səidə Bəşir qızı tərəfindən danışmayacağam. Sadəcə bir izləyici olaraq bu sözlərdə doğruluq payına qədərdir, yanlışlıq payına qədərdir, Səidə Bəşir qızının İslam haqqındakı məlumatı da nə qədərdir, bunu göstərməyə çalışacağam. Nə sevənlərinin məni tənqid etməsini, nə də ki, düşmənlərinin belə deyək də məni təhqir etməsini də istəmirəm. Sadəcə yenə dediyim kimi, danışın ki, tanınasınız. Çünki hər kəsin kişiliyi, kimliyi onun dilinin altında gizlidir. Problem yoxdur, yəni hər şeyə açıq. Davam edək. Baxaq görək nə deyir Səidə Bəşir qızı. Sual verirəm buradan, mənim şəklimi qoyan. Ağa yeyim oğlalara. Bütün qadınlar örtülməlidir deyirsin. Tamam deyirəm, bütün qadınlar örtülməlidir. Cənnətdə qadınlar niyə yarı lüt, yarı çılpaq şərab gətirib paylayacaq gitsin? Orada icazə verir lüt gəzməyə, burada da gəzəkdə lüt onsuz da biz doğulanlar lüt doğulmuşuq da. Əncir yarpağı, ora, bura, sonra nə bilim, qoyun dərisi, mal dərisi. Başa düşmədim, cənnətdə sən lüks yaşayasın, burada da mən sənə görə hicab mı bağlayacağım? Mən hicabın əleyhinə deyiləm, məntiqli sual verirəm. Sinəsi təzə cücərmiş, nə bilim 13-12 yaşında qızlar, əllərində piyolələr gəlib sizə şərab verəcəklər. Real dünyada qadağanı o cənnət halal mı eləyir? Bu, İslam dinini aşağılamaq deyil. Sadəcə məntiqli bir sual verirəm. Və sən lüt xanımların əlindən şərab alıb içəcəksən. Mənə də deyirsən ki, qadın başını örtməlidir. Onda sən elə bu dünyada qal da. Çünki o dünyada, əgər sən cənnətə gedəcəksənsə, cənnətdə hurilər, mələklər, güllər, çiçəklər, axan çaylar, rəqqasələr səni gözləyir. Neynəyəcəksən? Gözünü mü yumacaqsan? Gözünü yumacaqsan ki, yox, baxmayın. Mən axı o bir dünyada deyirdim ki, qaraya bürünməlidir bütün qadınlar. Mən Allahımı da tanıyıram. Mən Peyğəmbərimi də bilirəm. Mən dinimi də bilirəm. Sizin bilmədiklərinizi bilirəm mən. Sizi hansısa bir şəkildə kör etməyi bacarıblar. Amma ixtiyarınız yoxdur mənə təhqir eləməyə. Buraxın artıq Səidəni. Gördüyünüz kimi. Səidə Bəşir qızı kimdir? İndi düzdür, atasının adını özünə familiya olaraq götürmüş bir familiyasını, ata familiyasını bilmirəm nədir. Yəni, araşdırmaların nəticəsində bəlli oldu ki, Sumqayıt doğumlu bir xanımdır.
Bəzilərinə yaxşısını yenə özü bilir. 14 sentyabr 1980-ci il doğumludur. 46 yaşında olmalı hal-hazırda. Bir yerdə isə 23 avqust doğumlu olduğu da qarşıma çıxdı. Bir evladı, ailəli olduğu da bəllidir, deyilir. Yəni bir qız evladı var. Allah saxlasın deyirik. Allah ailəsini də xoşbəxt eləsin deyək. Problem deyil. Yəni Azərbaycan xanımıdır. Vətənpərvər, milli ruhlu bir insandır. Həqiqətən də Azərbaycana qarşı fars mənşəlli bu siyasətdə çox belə deyək də ki, Azərbaycan müstəqilliyinə qarşı aparılan siyasətlərdə dövlətinin, millətin yanında duran bir xanım olaraq ortada olmuşdur. Sumqayıt televiziyasında bir jurnalist olaraq, orada aparıcı olaraq başlamış, sonra Space, ARB və sair kanallarda da işləmişdir. Və media deməli Media Türk TV kanalının, yəni televiziya kanalının redaktor vəzifəsində də çalışdığı deyilibdir. Belə bir xanımdır yəni. Və dediyi sözlərə, fikirlərə gəlsək, birinci səsləndirdiyi söz bu oldu ki, şəklimi qoyan ağay mollalar. Ümumi olaraq, yəni ağay mollalar, molla sözü ümumi olaraq gözəl bir kəlmədir. Məna baxımından dolu anlamını verir. Yəni hər növ elmi dolu olan adama molla sözü işlənir. Amma bu bir titul olaraq bu günləri belə deyək də İran mənsubiyyətli, fars mənşəlli olan dini şiyyəliyi referans alaraq din təbliğ edən adamlar üçün daha çox işlənən bir söz olaraq görülür. Yəqin ki, kimsə şəkillərini qoyub və yaxud da təhqir eləyib və yaxud da pis şəkildə bir hərəkət etmişdir ki, bu qədər alov püskürür. Normal bir şeydir, amma xanımlığına verirəm. Amma qəzəbli olanda insan bəzən haqsız sözlər də işlədə bilir. Yəni hər ağızdan çıxan sözü onun mənasına görə algılamaq lazım deyil. Onun duyğusunu, onun belə deyək də qəzəblənmə səbəblərini nəzərə almaq lazımdır ki, bu sözləri nə üçün işlədir. Amma dediyimiz kimi mollaları qınamağa çalışsa da, mollaları belə deyək də ələşdirsə də, eyni zamanda İslama gərək təhlükə yaranmasın, Allaha təhlükə yaratmaq, düzdür, yarada da bilmərik. Yəni insanların bir növdə qınaq obyektinə çevirməyək. Yəni haqla batili bir-birinə qarışdırmayaq. Gərək bu incə cizgini gözləyək düşüncəsindəyəm. Bunu pisləyirik, bəli. Heç kəsin icazəsi yoxdur ki, hansısa bir evladın anasını, hansısa bir kişinin həyat yoldaşını, indi mediadadır, jurnalistdir xanımın işi budur yəni. Təhqir eləsin, tənqid eləyin. O necə sizi söymür, tənqid eləyir. Siz də onu tənqid eləyin, fikirlərini tənqid eləyin. Amma təhqir olmaz. Bunu sizə nə din, nə əxlaq, nə də ki, qanun verici olaraq konstitusiyamız icazə vermir. İkinci dediyi söz bu oldu ki, bütün qadınlar örtülməlidir. Cavab qadınlar, mən yazmışam onu. Bütün qadınlar örtülməlidirmi deyə bir sual yönləndirmişdir. Sözdə yəni bir sual kimi çıxır. Mən də deyirəm ki, Səidə Bəşir qızına yox, bütün qadınlar örtülməlidir deyəndə təbii ki, nəyə qəsd etdiklərini bilirik. Yəni kimsə lüt deyil, hamı öz ayıb yerlərini örtürlər. Xüsusən Qur'an-ı Kərimdə Nur surəsinin 31-ci ayəsini sünni və şiyə ənənəvi din mənsubiyyətində olan insanlar əllərində bayraq götürür. Nur surəsi 31-ci ayət və Əhzab surəsinin 59-cu ayəti. Bu iki ayət üzərindən çıxış edərək belə bir fikir ortaya qoyurlar ki, qadınlar belə deyək də gözlərini başqa hər yer örtülməlidir. Amma Quran onu deməyibdir. Ümumi olaraq hər bir qadının öz atasının yanında geyindiyi bir paltar, öz evladının, atasının, yəni ümumi ev içində ailə üzvləri yanında geyindiyi bir geyim tərzi var.
Bir də cəmiyyət içində və ya çıxdığı zaman və yaxud da yad bir kişinin evə daxil olduğu zaman fərqli bir geyim tərzi var. Bu istər-istəməz belə olmalıdır. Quran deyir ki, o bədəninizin, qadınların bədənlərinin zinət yerlərinin, yəni cazibəli, süs yerləri, şəhvət oyadıcı yerlərinin yad kişilər yanında örtülməsini tapşırır. Və bu da dəstəmaz üzvləri istisna olmaqla, yəni üzün, başın, baxın, xahiş edirəm, xüsusilə başı deyirəm. Çünki üz başın bir nahiyəsidir. Üz və baş boğazdan, yəni belə deyək, sinənin bu yarıq yeri başlayan yerə qədər olan bütün bu boğaz hissəsindən yuxarı baş istisna olmaqla, dirsəyə qədər əllər istisna olmaqla və ən azından topuqdan aşağı ayaqlar istisna olmaqla qalan yerlərini geniş və rahat bir paltarla örtməlidir. Rəngi də önəmli deyil, qara rəng olması şərt deyil. Hər hansı bir rəngdə də olsa olar. Yəni geniş, rahat bir paltar geyinməlidir. Bədəninin gözəl yerlərini yad insanların baxışlarından, o xain baxışlarından qorunması və rahat olması üçündür bu. Qadının belə deyək də Əhzab surəsi 59-da bu onların əziyyət görməməsi üçün daha uyğundur deyə orada cilbab sözünü ərəblərin geyim paltarı çöl geyiminə cilbab deyiblər. Amma biz mütləq cilbab mı geyinməli? Xeyr. Cilbab geyinmək şərt deyil yəni burada. Və yaxud da ki, mütləq saç bağlanmalı deyə Quranda bir əmr də yoxdur. Yəni bunu deyəndə bəlkə ola bilər Səidə xanımı o təhqir edən ağay mollalar və yaxud da ki, əxilər və vaxtda başqaları bizi də təhqir eləsinlər. Amma bu yoxdur, açıq deyək ki, yəni burada oyun oynayırlar, oyza-buyza. Xəmir kəlməsini başörtüsü deyə tərcümə edirlər, amma xəmir kəlməsi ümumi klassikada bütün örtmə qabiliyyəti olan hər şeyin adıdır. Yəni, məsələn, arxamda görürsən bu pərdən özü xəmirdir, aynanı örtür deyə, örtmə qabiliyyəti var deyə xəmirdir. Aydındır, bu paltar özü bədənimi örtdüyünə görə xəmirdir. Və yaxud da Quranda xəmir kəlməsi içki üçündə işlənir. Niyə? Çünki ağlı örtən bir şeyə xəmir dediyinə görə, içkidə o xəmir kəlməsində o qabiliyyət olduğuna görə, yəni içkidə örtmə qabiliyyətində olduğuna görə ona xəmir deyilir. Amma tək ağlı örtən içkidirmi? Yox, narkotik də örtə bilər insan ağlını. Aydındır, yəni örtmə qabiliyyəti olan hər bir şey xəmirdir. Cəmi də xumurdur. Quranda da Nisa 24-də xumur işləyir. Xumurlarınızı, yəni örtülərinizi ceyiblərinizin üzərinə. Ceyib nə deməkdir? Bax, barmaq arası ki var, barmağımı məsələn belə saldım bura, tuturam da, bu ceyib oldu. Barmaq araları, qoltuq belə sıxanda görsən. Yəni, əlin cibə girdiyi kimi, o yeri ki, əlini orada gizlədə bilirsən, ora ceyib kəlməsi. Bu, üzr istəyirəm, sinənin ortasına da, qadında olan sinənin ortasına da ceyib kəlməsi işlənər. Diz qapağını dala qatlayanda əlin ki arasına girir, orada ceyib kəlməsi işlənə bilər. İnsanın iki budunun arasına da ceyib kəlməsini işlədə bilər. Yəni ceyib olan yerləri, Musaya deyir, əlini ceybinə sal. Yəni hara? Bura sal çıxart, ağappaq olacaqdır. Yəni bu kimi yerlərin örtülməsini tapşırır və dəstəmaz alanda qadına ayrı, kişiyə ayrı əmr vermir. Necə ki, kişi hər yerdə, ictimai yerdə, fərdi yerdə, ümumi insanların onu izləyəcəyi bir yerdə rahat üzünü, dirsəyə qədər əllərini yuyub, açıq başına məst rahat çəkirsə, ayaqlarını topuğa qədər məst eləyə bilirsə, deməli bu əmr eyni kişiyə də qadınla bərabər verilmişdir. Qadına ayrıca bir əmr verilməmişdir. Deməli bu kimi yerlərin açıq qalmasında heç bir günah yoxdur. Sadəcə bunlar özlərindən çıxır ki, yox, qadın gərək bunu gizlində eləsin. Quranın belə bir tapşırığı yoxdur. Yəni bunu da anlamaq olur. Neysə, sözüm uzun getməsin. Yəni demək istədiyim bundan ibarətdir ki, ümumi olaraq bugünkü qadınlarımızı Yahudilərin geyiminə salmaq, çünki bu üzr geyim, o gözlərin görülməsi, girin Yahudi din qadınlarının geyimi deyə yazın. İstəsəniz mən onu sizə də göstərə bilərəm bir dəqiqə. Baxın, mən sadəcə bir dənə yazdım. Yahudi qadınlarının dini geyimləri, baxın, xahiş edirəm, bu şəkildə Yahudi qadınlarıdır. Müsəlmanlarla bunların bir fərqini görə bilirsiniz siz. Baxın, qara və gözləri görünür sadəcə. Aydın demək istəyirəm. Yəni bu cilbabdır. Gördüyünüz kimi bu gedən bu şəkildəki paltar cilbabdır bu. Bu şəkildə geyiniblər.
Yani bu Yahudi kadınlarının geyim tərzi, baxın burada da Yahudi kadınlarının geyim tərzi tamamilə görünmeyen bir vəziyyət. Yani və yaxud da bu Yahudi kadınlarının geyim tərzi olarak gösterilen bir şeydi, size gösterdim sadece. Buradan arkaya çıksas, bakın bak bu onların geyim tərzidir kadınlarının. Yani özünüz karar verebilirsiniz yani. Bunu mən demirəm. Yani yazsanız bu şekilde geyim tərzi var onlarda da. Yani Müslüman değiller. Sadece Yahudidiler. Kadınlar hapis olunacak. Aydın demək istəyirəm. Yəni demək istədiyim söz bundan ibarətdir ki, qayıdıram öz mövzumuza. Yəni Yahudilikdən keçmədir bu. Ərəblərə belə Yahudilikdən keçmədir. Bunu cilbab sözü adı altında və yaxud da ki hicab adı altında müsəlmanlara yeritməyə çalışıblar. Halbuki Quran-ı Kərimdə gözəllikləri sənin xoşuna gəlsə belə onları başqaları ilə dəyişmək Əhzab 52-də olmaz deyir. Halal edilmədi. Elçiyə bir gözəl elçi onların gözəlliklərini deməli görürmüş. Və yaxud da ki Bəqərə surəsində 200 səhv eləmirəmsə 22 ya 21-ci ayələrdə olmalıdır. Müşrik qadınlarla deyin nikahlanmayın. Hətta onların gözəllikləri sizi təəccübləndirsə, xoşunuza gəlsə də belə. Deməli gözəlliklərini görə bilirmişlər. Deməli üz açıq-açıqdaymış. Əgər bir qadının üzü çirkinsə saçının nə önəmi var? Yani saçı gizletmeyin üstüne düşürler. Halbuki Allah üzə icazə verir. Üz saçdan daha cazibəlidir. Yani bir kadının üzü çirkin olsa, eybəcər olsa, saçına o kadar olursa olsun, o kadar önəm kəsb eləmir. Yani dediğim kimi bu məntiq xətasıdır. Bu bunların yanlışıdır. Örtünmək istəyən xanımlarımıza geyimlərinə, seçimlərinə hörmətimiz var. Biz tolerant bir ölkəyik. Yəni hər kəs öz dinini azad şəkildə yaşamaq hüququna sahibdir. Düzdür, bəziləri ola bilər ki, hansısa siyasi və yaxud da tutduğu vəzifədən istifadə edib kimisə sıxışdırır. Buna deyəcək bir sözüm yoxdur. Həqiqətən də bəyənilən bir şeydir. Amma dediyim kimi kimisə zorla, din adından, Allah adından aldadıb nəyəsə məcbur edə bilməz. Yəni umumi olarak saçın örtülüb və aşkar qalmasının dinlə heç bir əlaqəsi yoxdur. Bu həm qadına, həm də kişiyə nisbətdə eyni şeydir. Eyni olaraq kişilərin saqqal saxlamasının da dinlə heç bir əlaqəsi yoxdur. Kim istəyir saxlaya bilər, kim istəyir qırxa bilər. Yəni üz qırxmağın haram olduğunu iddia edənlər də əslində yanlışdır. Əslində Səidə Bəkir qızı burada bu cür xurafatçı, araşdırmayan, sorgulamayan, o ağay mollalar dediklərini tənqid etdiyini gördüm. Yəni bu baxımdan ona bir söz demirəm. Amma bəzi ifadələr var ki, onları istifadə edəndə diqqətli olması daha yaxşı olar. Çünki həqiqətən də əsəbləşir, ağzından çıxartdığı sözlər onu da günaha batırdığını da düşünmək olar. Misal verəcəm inşallah indi. Devam edək. Üçüncü olaraq dedi ki, cənnətdə niyə qadınlar yarı çılpaq şarab gətirib piyalələr sizə piyalələr verir də belə bir ifadə işlətdi. Yarı çılpaq ifadəsi Quranda yoxdur. Bunu hardan əldə edibdir bu qaynağı bilmirəm. Elə düşünürəm ki, bunu tərcümə xətası eləyənlərin, yəni Əlxan Musayev kimi və yaxud da Vasif Məmmədəliyev kimi və ənənəvi, bunlar əslində biri sünniliyin, bir də şiyyəliyin ənənəvi din adamlarının əqidəsini mənimsəmiş, təfsirləri qəbul edən, hədis adı altında olan nağılları qəbul edən tərcüməsilərdir. Bunu qrammatik bir tərcümə üzərindən eləməyiblər. Orada sinəsi təzəcə tumurcaqlaşmış deyə bir kinayəli söz də işlətdi. Düşünürəm ki, o ayətdən bağlanır ki, Nəbə surəsi 33-cü ayəsi. Biz o ayət haqqında da ətraflı danışmışıq.
paylaşımımız da var. Nəba surəsi 33-cü ayətə edilən zülm deyə. Baxın, bir qadının özündə olan bir şeyi ona müjdə verilməsi məntiqsizdir. Məsələn, xanımın özünün də cənnətə düşən bir xanımda özü ən mükəmməl yaradılış şəklində olacaqsa da, elə bir sanki, çünki Quranda müttəqi kəlməsi həm kişi üçün işlənən bir sözdür, həm qadın üçün işlənən bir sözdür. Nəba surəsi 31-ci ayədə Allah deyir, müttəqilərə bir feyiz vardır. Bir qurtuluş vardır, bir belə deyək də ləzzət vardır deyir. Onlar üçün bağçalar və üzümlüklər vardır. Və orada işlənən 33-cü ayədə kəvaibə və ətrabə. Deməli, müttəqi yəni kimdir? Yəni, Allahdan qorunan qadınlara və kişilərə bir feyiz vardır. Onlar üçün bağçalar və üzümlüklər vardır. Və desək ki, təsəvvür edin, tumurcuqlaşmış, sinələri təzəcə tumurcuqlaşmış həmyaşıd qızlar da vardır. Bu qadın, bu təzəcə sinəsi tumurcuqlaşmış qadınları neynir? Özündə var da zaten o. Bunu neynir? Nədir? Allah lezbiyankalıq vədəsi verir. Belə bir məntiq düşünürsünüzmü? Müttəqi kəlməsi keçib burada. Yəni, bu doğru bir şeydir bu baxımından. İkincisi də ki, orada keçən və kəvaibə və ətrabə sözü. Kəvaib sözü Kəbə sözünün cəm şəkilidir. Yetişmiş, dikəlmiş anlamı. Quranda, məsələn, topuqlardakı, çıxıntıdakı aşıq yerlərinə də deyilir o söz. Vamsəhu birusikum və ərcüləkum iləl kəbeyn. Kəbeyn sözü ikiliyə də, iki çıxıntı, iki dikliyə qədər deyə bir ifadə keçmişdir. Burada da kəvaib həmən Kəbeyn dediyimiz Kəbə sözü təkdə, Kəbeyn ikiliyi və burada kəvaib bunun cəm şəkilidir. Yetişməsi, bir şeyin yetişkinliyini dik, gözə batan olduğunu bildirən bir şeydir. Və digər isə ətrabə sözü isə turab sözünün cəm şəkilidir. Bəli, lüğətlərdə ətrabə sözü müsabiliyi bir-birinin dəngi mənasını bildirir. Bunu həmyaşıd deyə də ifadələndiriblər. Yəni, yaşları eyni olanlara da ətrabə sözünü işlədiblər. Amma tək bu məcazi bir ifadə olaraq onlara da işlədib. Yaşları dənc olduğuna görə deyilibdir. Amma bu həmyaşıd qız demək deyil. Anlaşılır demək istəyirəm. Ətrabə bir şeyin bir şeylə müsavi olduğunu, eyni bir şeydə eynidirlərsə, məsələn, mənim də saqqalım ağdırsa, bir danışdığım deyək ki, böyrümdə oturan bir kişinin də saqqalı ağır. Bu saqqalın ağlığı baxımından deyək ki, ikimizin bir-birinə nə olur? Ətrab olur, bərabərliyi yaranır. Aydın, bir şeydə ortaqlıq, yəni eyni səviyyədə olmağı bildirən bir sözdür. Əgər ayədən qabaqçı ayədə üzümlükdən və bağçalardan danışırsa, bu üzümlüyün və bağçalığın yetişkin, yəni ən gözə batan, alımlı, gözü özünə alan bir şəkildə olduğunu və bunların hamısının bir-biri ilə eyni səviyyədə olacağını ortaya qoyan bir ifadədir. Burada nə həmyaşıd qız sözü yoxdur, nə sinə sözü yoxdur, nə tumurcuq sözü yoxdur, nə də döş sözü yoxdur. Bunların, belə deyək də, xəstəlikləridir, bunların, belə deyək də, cahilliyidir. Necə ki, Təlaq surəsinin 4-cü ayəsini hələ heyz görməyən qadın deyə tərcümə edərək pedofillik xəstəliyini göstəriblər, ayətə zülm ediblər. Burada da eynən həmən xətaya yol vermişlər. Və Səidə Bəşir qızı da düşünürəm ki, bu ifadədən üst götürür ki, lüt qadınlar. Amma Səidə xanım, əmin olun ki, bu dünyada hamı örtünürsə də, orada da yenə deyirəm, gözəl Quranda ayələri var. Biz onları gözəl ipəkdən, ətlasdan, libaslarla onları bəzəyəcəyik deyir Allah. Yəni, geyimlər var orada. Onlar orada nə lüt qalmayacaqlar, nə də istidən əziyyət çəkməyəcəklər deyir. Yəni, orada lütlük yoxdur. Yəni, bu yanlış bir ifadədir. Bu ifadəni sizə yaraşdırmıram. Hətta mollalara görə də olsa belə, sizin bu sözünüzdən referans götürüb bəzi ateistlər, dırnaqarası ateistlər, bəzi inansızlar düşünürəm ki, İslamı vurmağa çalışacaqlar və sizin bu səsinizi yayaraq insanları, onsuz da dindən, belə deyək də, xəbəri olmayan insanları tez çıxardırlar. Bu da onlar üçün bir alət olmasın. Mən xahiş edərəm ki, buna dair də bir hardasa bir tədbir görəsiniz bu fikirlərinizdə. Məsələn, qəzəbli olduğunuzu bilirik, qəzəbli olduğunuzu və işlətdiyiniz ifadələrdə bəzi sözlərin yanlış olduğunu da demək, bu sizi alçatmaz, daha da böyüklüyünüzü ortaya qoymuş olar deyə düşünürəm inşallah. Davam edirəm. Səidə xanım deyib ki, qoyun, biz də lüt gəzək də, yəni qoyun biz də burada lüt gəzək də, orada siz lüt gəzə bilirlər, biz burada qoymuşuz lüt gəzək. Dediyim kimi,
təbii ki, da cavab verməyə ehtiyac yoxdur. Nəyə görə əsəbləşib deyir. Yəni orada lüt gəzmək olar burada. Orada yoxdur. Sadəcə müqəddimə yanlış olanda onun üstünə qurulan fikir də təbii ki, yanlış olması qaçınılmazdır. Sonra əncil yarpağı, qoyun dərisi, mal dərisi ifadələri gəlir. Bu da dediyimiz kimi ənənəvi dində güya ki, Adəm və zövcəsi öz bədənlərini əncir yarpağından örtdü. Yenə Quranda baxırıq ki, deyir ki, Adəmə və onun zövcəsinə deyir ki, siz burada nə lüt olacaqsınız, nə də belə deyək də ac qalacaqsınız, nə də istidən əziyyət çəkəcəksiniz deyə tapşır. Allah əvvəl deməli bunların geyimləri var idi. O ayətdə də yenə bir Allah demir ki, ağacın yarpağı ilə örtündülər. Birincisi əncir sözü keçməyib, ikinci ağac sözü keçməyib, bağçanın yarpaqları ilə. Yarpaq dediyimiz söz də ərəb dilində vərəq sözüdür. Vərəq kəlməsi pul mənasında Kəf surəsinin səhv eləmirəmsə 18-ci ayəsində bu vərəqlə kim gedə bilər şəhərə, təmiz yeyəcəklərdən alsın, gətirsin, amma ehtiyatlı olsunlar, onu heç kim olduğunu hiss eləməsin deyə bir tapşırıq verir. Orada vərəq kəlməsini gümüş pul deyə tərcümə ediblər. Biz burada bu vərəqi hər yerdə biz yarpaq deyə götürə bilmərik. Aydındır, yarpağa heç nə verib almırlar. Bunu anlamanız üçün deyirəm, orada var dövlətdən, o bağçada mülk var dövlətinə özlərinin ayıblarını örtməyə çalışırlar. Bir də insanı Allah nöqsanlı yaratmayıb. Bizim bədənimizdə qüsurlu bir yerimiz yoxdur. Çünki Tin surəsində deyir ki, biz insanı ən gözəl biçimdə yaratdıq. Aydındır, əhsanın təqvim kəlməsində işlənir. Ən gözəl biçimdə yaranan bir şeyin içində bir pislik görmək, pislik axtarmaq məncə məntiqsiz bir şeydir. Deməli, bu fiziki bədəndəki olan bir pislik, pis bir yer, ayıb bir yer deyə anlaşılması doğru deyil. Bu mənəvi olaraq insanın içində olan iki dənə duyğu var. Təqva, qorunma duyğusu, bir də belə deyək də nəfsi olaraq pisliyə əmr edən, pisliyi tələb edən, mənfi şeylərə meyl edən bir duyğu var ki, bu iki duyğunu Allah onlara göstərdi orada özlərinə və onlar o pis, bizdəki necə ki, varlı insanlar özləri, məsələn, qeyrətsiz insanlar, nə bilim ondan sonra xain adamlar, pis insanlar, görürsən varla, dövlətlərlə insanlar öz eybini gizlətməyə çalışır, öz varını, dövlətini insanlara göstərərək, nümayiş etdirərək, sayaraq istəyir ki, insanların içində uzun, əbədi bir həyat əldə eləsin, o onu qalıcı sayacaqdır. Məsələn, Humaza surəsində də elə bilir ki, o malını, dövlətini çoxlu-çoxlu saymaq onu ölümsüz eləyəcək deyə bir ayət də vardır. Bu yanlışdır, yəni bu ifadəni də doğru işlətdiyinizi düşünmürəm. Sonra dalınca heyvan dərisi, nə bilim, inək dərisi ifadələri, bunlar hamısı yəni tutarsız, əsassız sözləriniz olaraq algılanır. Yəni savadlı bir insanlar üçün bu formada danışıq üslubu doğru olduğunu düşünmürəm. Cənnətdə sən lüks yaşayacaqsan, mən sənə görə hicab mı bağlayayım, bağlayacam deyə bir ifadə keçir. Ümumi olaraq dediyimiz kimi, abırlı, həyalı geyinən bir qadın yetərlidir zaten. Allah da bunu istəyir. Yəni bir qadın cəmiyyət içinə çıxdığı zaman iki cür insanlar var. Ümumi həyalı, abırlı qadınlar necə geyinirsə, Azərbaycan qadını, məsələn, Məktəbadın kinosunda baxırsınız da, yəqin ki, görmüsünüz. Kəlağeyli, o belə deyək, geniş, Məhsəti xanım, nə bilim, yəni tarixdə də var da, bizim qadınlarımız var ki, necə geyiniblər? Yəni geniş, rahat, bu İslama görə deyil, bu zaten bizim qadınımızın mentalitetidir, yəni abırlı geyinmək, yəni dizdən aşağı geyinmək, yəni sinəsinin yarıq yerinin görsənməməsi, nə bilim, ondan sonra qoltuq altının görsənməməsi, bu bizdə ümumi olaraq qəbul olunmur. Zaten Quran da bunu qəsd etmişdir ki, yəni abırlı geyinin ki, hansısa kişi sizə baxanda başqa bir niyyət beynində canlanmasın. Yəni gözə girən el olmayın, təbərrüc eləməyin. İki cür qadın var. Bəzi qadınlar var ki, çölə çıxdığı zaman kişilərin diqqətini çəkmək üçün bir şəkildə geyinir. Bəzi qadınlar var ki, ümumi olaraq öz ayıbını, və yaxud da ayıb deməyək biz də buna, öz bədəninin gözəl yerlərini, yəni ərinə aid olacaq yerlərini başqa kişilərə göstərməmək üçün geyinərlər. O cür geyimi Allah bizə tapşırmışdır. Yəni, məsələ bundan ibarətdir. Təbii ki, lüt məsələsi deyil məsələ və ümumi olaraq lütlük əgər doğru bir şey olsaydı, Allah Teala örtünün əmrini verməzdi. Yəni bu örtünün əmrində bunlar aşırıya getdilər.
qadını ninza vəziyyətinə aparıb çıxardacaq dərəcəyə çatdılar. Bu Yahudidən qaynaqlanan bir şeydir, ifrata vardılar. Nə tamamilə soyunub rütlənmək lazımdır, nə də tamamilə ikisinin ortasında qoyulan ölçüyə riayət eləsək yetərli olduğunu düşünürəm. Da bu sinəsi cücərmə sözünə toxundum deyə təzədən burada bu ifadəni sadəcə oxuyub keçirəm. Sinəsi təzəcə cücərmiş 12-13 yaşlı deyə bir ifadə işlətmişəm. 12-13 yaşı sözü yoxdur. Həmyaşıd kəlməsi deyə qoyurlar. O da Quranın ərəbisində yoxdur. Tərcüməsindən qaynaqlanan bir həmyaşıd sözü bir ifadədir. Qızlar əllərində piyalələrlə sizə şərab verəcəklər deyə bir kinayə etmişsiniz. Şərab kəlməsinə də bir toxunmaq istəyirəm. Allah deyir ki, orada sizin üçün baldan, süddən və yaxud da şərabdan çaylar axıdılacaqdır. Təbii ki, orada bu kimi şeylərin dünyadakıyla fərqi olacaqdır. Yəni insanlarımızda da qüsur olmayacaq, amma gözəl, ən gözəl şəklində olacaqdır. Təbii ki, orada olan yiyəcəklər də ən orqanik, ən gözəl şəklində olacaqdır. Dünyadakılarına bənzəsə də Allah deyir, ona bənzətsələr də, amma bu ən gözəl şəkildə olacağını ortaya qoymuşdur. Yəni söhbət bunda deyil. Və ona baş ağrısı verər, nə də onlara məstlik gətirər. İçənlərə nə verər? Ləzzət verər deyir. Bu anlamındadır. Yəni o demək deyir ki, bu dünyada araq içmək, orada araq içmək olacaq, burada olmayacaqdır. Burada haram olan orada da haramdır. Yəni belə bir şey yoxdur ki, burada məsələn bəzilər deyir ki, qızıl taxmaq kişiyə haramdır, amma orada qızıl taxmaq var. Burada haramdır. Allahın qanunu, halalı, haramı məkana bağlı deyil. Hər zaman haram haramdır, halal da halaldır. Yəni bu da yanlışdır. Bu da bəli mollaların, ağay mollaların həqiqətən uydurduqlarıdır. Görürsünüzmü? Ağay mollalar o qədər Allah adına, din adına yalanlar danışırsınız ki, savadlı bir adam belə beyni qarışır. 7. Real dünyada o cənnət qadağan halal mı eləyir? Yəni deyir, real dünyada, yəni bu dünyada, o cənnətdə olacaq olan şeyləri real dünyada həmin o cənnət halal mı eləyir? Yəni cənnət nəysə halal və yaxud da haram edə bilməz. Halalı, haramı qoyan yalnız Allahdır. Kim Allah adından bir şeyə Allahın kitabı olan Quran-ı Kərimdə halal deyilməyibsə, ona halal deyirsə, yaxud da zaten haqqında fikir bildirilməyən hər bir şey sərbəstdir. Yəni bizim ağlımızdan ixtiyarına buraxılıbdır. Amma sadəcə haqqında haram deyilən şeylərdən çəkinsək bu yetərlidir. Qalan şey də insanların özləri bilər. Məsələn, bir adam siqaret çəkmək olarmı, olmazmı? İstinbat edirlər. Özünü təhlükəyə atma, nə bilim, nə siqaret. Qardaş, onda kola da içmə, onda nə bilim, maşın da sürmə, onda nə bilim, pesoq da, qənd də istifadə eləmə, mayonez də istifadə eləmə. O qədər zərərli şeylər sayaram ki sənə. Yəni, özünü təhlükəyə atma deyərəm. Yəni, ona görə də Qur'anın haram dediyi şeylər məsələsi nədirsə onunla yetinməlisiniz və bu da inanın ki, vallahi çox belə deyək də azdır. Yəni o qədər çox deyil. Bunlar onu uydurdular. Davam edəyim. 8-ci olaraq sözündə bir ifadə budur ki, bu İslam dininin aşağılamaq deyil, sadəcə məntiqli sual verirəm deyə bir ifadə işlətdi. Amma dediyiniz sözlərdən tutarsızlıqlar, məntiqsizliklər çoxdur. Əslində, zaten dediyim məsələlər İslama aid bir məsələ deyil. İslamı özünə etiket olaraq algılamış, yəni biz güya müsəlmanıq, bizim dinimiz İslamdır deyib, amma Allahın kitabından yox, özlərinin dədə-babalarının Allah adına, din adına, Peyğəmbər adına, səhabə adına və yaxud da Əhl-i Beyt adına uydurduqları nağıllara İslam deyib cəmaata onu təbliğ, gecə-gündüz təbliğ edənlərin fikirləridir. Oydur ki, heç onların İslamla yan-yana gəlməsi doğru deyildir. Yəni, bilməyinizi istəyirəm bunu da. Və belə insanlar zaten Quran tərəfindən aşağılanmış, alçaldılmış, onlara zəlillik damğası vurulduğu, harada olsalar onlar zəlil olacaqlar, rüsvay olacaqlar deyə Allah əvvəlcədən xəbər vermişdir. Yəni bu normaldır. Onların bu qədər hələ daha da çox aşağılanacaqlar. İnsanlar Quranı oxuduqca, anladıqca müstəqil şəkildə baxacaqlar ki, bu din İslam dini nə ərəbin dini deyil, nə farsın dini deyil. Bu bizə tadan bir Quran ki, ərəbi pisləyir bizə. Allah adından aldadanlardan özünüzü qoruyun deyir.
Yəni din adına danışanlarla daha çox mübarizə aparıbdır. Çox möhtəşəm bir kitabdır. Məsləhət görərəm ki, tərcümə oxuyun. Eybi yoxdur, ərəb dilini bilməsəniz. Bir də bu dil haqqında bir söz deyim. Ola bilər ki, biz məsələn fars belə deyək də insanlarına biz bütün farslara yox təbii ki, fitnə çıxardan ərəb olsun. Yəni milliyyətin pisi yoxdur, insanın pisi var. Yəni bizim cəmaatımız, bizim cəmiyyətimiz ədalətli bir cəmiyyətdir. Yəni erməninin dilini bilmək və yaxud da farsın dilini bilmək və yaxud da rusun, ingilisin, ərəbin dilini bilmək, dillər Allaha məxsusdur. Dilin pisi yoxdur. Əslində düşməninin belə dilini bilmək çox yaxşı şeydir ki, sən ondan bir addım qabaqda olursan o zaman. Aydın nə demək istəyirəm? O idi ki, dil bilməyin bir pis yanı yoxdur. Amma nədəndirsə, Quran sadəcə ərəb dilində olduğuna görə Qurana qarşı bir ön yargı var. Quran ingilis dilində olsa da düşünürəm bu ön yargı olacaqdı. Türk dilində olsaydı da Türkə nifrət edənlər üçün ön yargı olacaqdı. Ağıllı bir toplum isə Quranın və yaxud da ilahi mesajın hansı dildə olmasını önəmli deyil. Əsas odur ki, Allah bizə nə deyir bu mesajı ilə onu öyrənməyə çalışmalıdır. Bilmirsənsə də o dili bilən, məsələn bir erməni sənə bir mesaj atsa, Azərbaycanda bu erməni dilində birini bilən deyək ki, tərcümələr var, çevirib baxa bilirsiniz. Deyək ki, buna da imkan yoxdur. Bizim kəşfiyyatda, məsələn, kəşfiyyatda Rusiyada ermənilərin danışmalarını izləmək üçün erməni dilini bilən vətən oğullarımız yox idi mu yəni? İndi onlar erməni dilini bilir deyə biz onlara pis mi baxmalıyıq? Yəni bu doğru bir şey deyil. Mən sadəcə ərəb dilini öyrənmişəm ki, çox da bilmirəm o qədər də. Yəni Quranı anlayacaq qədərində öyrənmişəm ki, Allahın kitabında Allahın mənə nə əmrləri, nə qadağaları qoyduğunu öyrənim, oxuyum və məni həmən bu sən dediyin Səidə Bəşir qızı ağay mollalar bizi aldatmasın. Və düşünürəm ki, bizi kimi də ərəb dilini bilən, anlayan insanlar da təbii ki var və onlarla da siz maraqlansanız, məsələn Elşad Miri kimi qardaşlar var. Fərqli Türkiyədən savadlı həqiqətən insanlar var. Əmrə Dorman kimi, nə bilim Məhməd Okyan kimi, Mustafa İslamoğlu kimi. Düzdür, fikir fərqlilikləri var bunlarda da hamısının, amma fikir fərqliliyi bir belə deyək də Quranın qaynağının ayrı, Qurandan başqa qaynaqda fikir fərqliliyi yoxdur ki, yəni bu desin ki, yox Quran yetər, o birisi yox Qurandan. Hamısı eyni fikirdir. Quranın din olaraq Quran yetərlidir və hər kəsin dini kitabı Qurandır və Qurandan kənara çıxmaq olmaz. Bu hamısı eynidir. Amma onu anlamaqda bəzi fikir fərqlilikləri və yaxud da bəzi ənənə adət etdikləri, ənənə olaraq gördükləri şeyi biraz tərcih etmək hər adam üçün asan deyil. Bu professor da olsa biraz ağır olur. Məsələn, 5 vaxt gündə namaz qılmaq bu Quranın əmri deyil. Bu uydurma olaraq gəlib bizə. Quran bu şəkildə bir namaz qoymur. Quran kitabı öyrənməyin adını namaz demişdir. Bunlar onu belə yanlış anlayır. Kitabdan vəhiy edilən oxu və namazı qıl deyir. Yəni kitabın ayətlərini, vəhiyini öyrənərək namaz qılmaq olduğunu, yəni bunun bir ritual qaydası yoxdur. Səhər və axşam 2 vaxtda belə deyək də şuurun, bilincini açmaq üçün yuyunacaqsan, üzünü, əllərini yuyacaqsan, başını, ayağını isladacaqsan deyir nəmliklə və kitabı yuxusuz, yəni tam bilinçli bir halda kitabı təlim etmək üçündür. Nəysə, mövzum bu deyil. Yəni demək istədiyim bu ki, bir çox şeylər var ki, bizi aldadıblar. Din adına, Allah adına bu normaldır və bugün insanlarımızın bu adamları, bu toplumları gördüyü zaman İslam'a qarşı bir düşmənçiliyi var. Məhəmməd Peyğəmbərin vəfatından sonra qılıncla İranı fəth etmək, başqa ölkələri fəth etmək, yəni dində məcburiyyət yoxdur deyən bir Qur'anın yalnız sizə qarşı vuruşanlarla vuruşa bilərsiniz, həddinizi aşmayın dediyi bir halda vuruşmayan, sadəcə öz torpağında yaşayan bir toplumu əlinə qılıncla gəl İslamı qəbul ola, yaxsa sən kafirsən, mən səni öldürəcəm və bunun adını cihad qoyması həqiqətən bu Quran istəyi deyil. Təbii ki, bu barış, İslam sözü də barış deməkdir bir halda ki, əlində qılınc, qan tökərək barış gətirmək çox absurd bir fikirdir. Təbii ki, bunun Quranla heç bir əlaqəsi yoxdur. Xilafət devri, Əməvilər devri, Əbbasilər devri və sonraki devirlər bunlar bir-birini cəryanlar davam etdirərək bugünə gəlib çıxmışdır və təəssüflər olsun ki, bunun hamısının nisbəti Qurana verilir. Bu yanlışdır. Yəni, bunu da qeyd etmək istədim. Biraz uzun oldu video, bilirəm. Sözümü yekunlaşdırmaq üçün inşallah az qaldı. Məndə yazmışsınız ki, sonra siz səsləndirirsiniz ki, məndə deyirsən ki, qadın başını örtməlidir. Mənə deyirsən ki, qadın başını örtməlidir. Amma yəni dediyim kimi, qadın başını örtməsi vacib deyil. Bu Quran əmri deyil. Bu ağay mollaların əmridir. Təbii ki, orada
bir söz deyən mənim. Cənnətdə hurilər, mələklər, güllər, çiçəklər, axan çaylar, rəqqasələr səni gözləyir deyə bir ifadə işlədirsiniz. Burada ən çox belə deyim narahat olduğum yerdir. Quran cənnət baxın cinan bağ deməkdir. Cənnət bağlar deməkdir. Bağlar, bağçalar cəm şəklindədir. Yerdəki bağçalara da işlənib bu söz Quranda. Təəssüf olsun ki, yerdəki bağçalarda cənnət sözü yerdəkinə də işlənən yerlərinə bağça deyə tərcümə veriblər. Amma Allah qiyamət günü insanlar dirildikləri zaman onlara vəd etdiyi, yəni Allahın dediyi qanunlar çərçivəsində yaşayanlara vəd etdiyi yerə cənnət sözü, bağ sözü işlənəndə onun orijinal olaraq saxlayıblar. Ona görə cənnət sözünü sanki fərqli anlayırlar. Amma hər ikisinə yerdəki bağçaya da, Allah dediyi bağçaya da cənnət sözü işlənir Quranda. Birinci bunu anlamağımız lazımdır. Hurilər sözü, huri kəlməsi hivar sözündəndir. Yuhavərə kəlməsi işlənən bir ifadədir. Məsələn, Mücadilə surəsinin ilk ayəsində bir qadının Allah elçisi ilə gəlir, əri barəsində bir həmsöhbət olur və şikayətlənir. Deyir, Allah onun səsini, onun şikayətini eşitdi deyir. Orada yuhavərə kəlməsi işlənib. Huri sözü həmsöhbət olan deməkdir. Bunun cinsiyyəti bəlli deyil. Kişi də ola bilər, qadın da ola bilər. Yəni demir ki, hurilər yalnız qadından olacaq və yaxud da hurilər yalnız kişidən olacaqdır. Və bunlar sizlə cənnət bağçalarında darıxmamaq üçün sizin həm söhbətiniz, yoldaşlıq eləyəcək sizlə. İndi burada cinsi münasibət olacaq, olmayacaq. Allahu alim. Yəni normal bir şeydir. Ola da bilər, olmaya da bilər. Amma dediyim kimi bu huri dediyim şeyin təkcə Allah kişilərə müjdə vermir. Bu həm qadınlara, həm kişilərə müjdədir. Yəni bunun cinsiyyətini haqqında da bir məlumat vermir. Ona görə bunun cinsiyyətinə girmək ağ niyyətdir. Bu pis bir şeydir. Mələklər zaten belə deyək, cəhənnəmdə də olacaq, cənnətdə də olacaq mələklər. Cəhənnəm gözətçiləri də mələklərdəndir. Cənnətdəki qapıda bizi qarşılayıb cənnətə daxil etsin, buyurun sizə vəd olunan cənnətə deyə bizə salamlayanlar mələklərdir. Yəni mələklər ümumi olaraq, yəni xadim, belə deyək də Allahın məmurlarıdır. Aydındır? Allahın məmurlarıdır. Bunun cənnət və cəhənnəmə bunların aidiyyəti yoxdur. Bu baxımından, yəni onlarla nəsə bir şey və güllər, çiçəklər, axan çaylar, bu bəli Allah Taala'nın vəsfi içində biz bilirik ki, gözəlliklər bu kimi şeylərlə vəsf olunur, amma bundan ibarət deyil. Təsəvvür edin ki, siz 10-cu əsrdə bu gün sizi bir geriyə zaman makinası olsa, sizi oraya aparsalar, siz 10-cu əsrdə, 6-cı əsrdə yaşayan bir topluma bugünkü məsələn ən komfortlu olan belə deyək də avtobusu bir ümumi daşıma nəqliyyatını komfortlu, kondisionerli, saatda 180-lə gedən bir maşını, o avtobusu onlara tərif etsələr, desələr, nə qədər tərif etsən də gördüyünü onlara çatdıra bilməyəcəksən. Quran da həmçinin Allahın dediyi şeyi sadəcə bir növ təsəvvür yaradır. Amma tamdırmı, tam tərifdirmi? Xeyr, sadəcə bir ipucu vermişdir. O qədər yəni. Bunu anlamağınızı istədim ki, bu da yəni tək bu ifadələr deyil. Rəqqasə sözü tamamilə təhqirlidir. Təbii ki, bu ağay mollalara qarşı təhqirdir, amma bilmədən də İslama da bir təhqir var burada. Bu sözünüz doğru deyildir ki, rəqqasə sözü məsələsi Quran-ı Kərimə aid deyil yəni. Rəqqasələri bura düşünürəm ki, özünüz artırmışsınız. Bu doğru şey deyil yəni. Səni gözləyir deyə. Neynəyəcəksən? Gözünü mü yumacaqsan? Yox, mən baxmayım. Yəni cənnətdə bunları görəndə neynəyəcəksən? Gözünü yumacaqsan ki, yox mən baxmayım. Təbii ki, Allah Quran-ı Kərimdə buyurur ki, ola bilər bir özünü çölə qoyubdur. Məsələn, Nur surəsi 31-ci ayədə qadının öz gözəl yerlərini ört əmrindən qabaq 30-cu ayədə kişiyə deyir ki, gözlərini ölçülü və namusunu qoru. Aydın nə demək istəyirəm? Odur ki, bir qadın ola bilər ki, təbərruc elədi. Yəni, öz gözəl yerlərini insanlara reklam edib gözə soxdu. Bəs biz gərək neynəyək? Gözümüzü ölçülü eləyək. Anlaşıldı demək istəyirəm. Amma orada gözünü yumacaqsa, orada o formada bir şey yoxdur ki, gözünüzü yumasınız. Hər kəs qoyulan qanunlara riayət eləyəcəkdir. Təbii ki, göz yummağa ehtiyac qalmayacaqdır. Və sənin üçün də halal olan şeylərdə də bu göz yummağa ehtiyac yoxdur. Yəni, yenə də bu müqayisə, bu qiyas qanunu da yanlışdır yenə. O biri dünyada deyirdin qarıya bürünməlidir.
bütün qadınlar, hə, o biri dünyada deyirdin ki, o, yəni indi axirətdə cənnətdə olan deyir, o biri dünyada deyirdin ki, qarıya bürünməlidir bütün cəmaət. Belə bir ifadə səsləndirir. Ümumiyyətlə qara söhbəti dediyim kimi yoxdur. Bayaq göstərdim zaten hardan qaynaqlanır. Bunun üstünə bir də qayıtmayacağam bu söhbətin. Bürünmək məsələsi dediyimiz kimi normal geyimdən danışır. Yəni abırlı, geniş, rahat da, mən də bağışlayın da bir dəqiqə görürsünüz də nətər geyinənlər var. Bunu da gərək nəzərə alın. Bu da doğru şey deyildir. Bir halda da cəmiyyətin televizorunda çıxır. Bir də görsən elə bir formada çıxırlar ki, adam baxır. Yəni yanında ailə ilə ona baxmaq belə həqiqətən utanc verici bir şəkil alır. Bunu da inşallah gərək diqqətə alınsın. Bu cür geyimlərə icazə verilməsin. Və bir də o dünya, o biri dünya, bu biri dünya belə bir məsələlər işlədim. Məsələn, o getdim, o dünyanı gördüm, gəldim. Ümumi olaraq dünya sözü bir dənə yaşadığımız bu yerə aiddir. Bura dünyadır, yaxın olan buradır. Heç bir zaman axirət üçün dünya sözü işlənməyibdir. Bu sözü işlədən insanlar düşünürəm ki, istətdiyi ifadələrin məntiq və məna baxımından o sözün mənasını anlamır. Sadəcə şablon olaraq insanlar işlədir deyə bu da təhtər şuur altına girib, bu da o sözü təkrarlayır, işlədir. Bu doğru bir şey deyil. Axirət üçün, yəni Allahın ölümdən sonraki dirildiyi zaman ora heç bir zaman dünya sözü işlənməyibdir. Biz bura dünya deyə bilərik, amma ora o dünya sözü, ora dünya ismi adı vermək, Allahın qoymadığı bir adı, ora üçün işlətmədiyi bir adı, ora işlətmək düşünürəm ki, bu bilərəkdən olsa xəyanətdir, bilməyərəkdən də olsa savadsızlıqdan qaynaqlanan bir şeydir ki, bunu düzəltmək lazımdır. Sonra mən Allahımı da tanıyıram, Peyğəmbərimi də bilirəm və dinimi də bilirəm deyə bir ifadə işlətdim. Düşünürəm ki, heç bir kəs nə belə deyək, Allahı, nə dinini, nə nəbisini bizim cəmiyyətdə gördüyüm kimi tanıyan adam barmaq sayını keçməz. Yəni ən azı Allah deyən dərəcədə. Və insanlar bilmədiyi şeyin düşmənidir. Kimsə haqla, ədalətlə mübarizə aparırsa, bu onun ya xainliyini, ya da cahilliyini ortaya qoymuş olur. İnşallah ki, mən düşünürəm ki, Səidə Bəşir qızı Quranı oxumamışdır. İslam dinini və yaxud da Allah haqqında çox da araşdırma aparmayıbdır. Bu zaten onun danışığından göz qabağındadır, bəllidir. Amma inşallah ki, düşünürəm ki, bu araşdırdıqları və dedikləri bu fikirlərdə sadəcə ona qarşı yönələn təhqir mi deyim, tənqid mi deyim, indi o bilir nə qoyublar, hansı şəkili qoyublar, nə ağarıblar, özü bilir onu. Onlara olan qıcığı ilə araşdırmaya girişib və nəsə bir eləşdirmək üçün bu fikirləri onlara səsləndiribdir. Haqlı yanları var mı? Var. Haqsız yerləri var mı? İşlətdiyi ifadələrdə bəzi ifadələri nervisindən, əsəbindən işlədir. Bunun da doğru olduğunu düşünmürəm. Sizin bilmədiklərinizi də bilirəm deyir. Burada da bir təkəbbürlük var. Yəni düşünürəm ki, yox, bilmədiyi şeylər danışığınızdan zaten İslamdan xəbərinizin az olduğu zaten bəllidir. Yəni bu sizin, məsələn bir adam deyək ki də, İngilis bir adam gəlib Azərbaycanda başlasa danışmağa, hər bir Azərbaycanlı biləcək ki, bu yabancıdır. Bu buralı deyil. Niyə? Çünki onun aksentində, sözləri istifadə etməsində biz onu anlayacağıq. Və yaxud da rus dilli olmayan bir adamın rus dilini öyrəndiyi zaman, yəni rus dili mükəmməl olan bir adam onu danışanda, danışığında sözləri işlətməsi, tələffüzündən tutacaqsan ki, bu adam rus dilini hansı səviyyədə bilir. Doğru deyək. Hətta mən bir ərəb dilini bilirəm, bir adama desəm ki, məsələn desə ki, mən ərəb dilini bilirəm, Fatihə surəsini oxuyanda, o oxuduğu zaman mən o ərəb dilinin nə qədər mənimsədiyini tuta bilirəm. Aydın nə demək istəyirəm? Odur ki, siz danışanda, Səidə xanım, təbii ki, bu sizin sahəniz deyil. Bu da normal bir şeydir. Amma burada, belə deyək də, birazcana qürurlanmaq, təkəbbürlənmək kimi bu da lazım deyil. Yəni ki, sizin bilmədiklərinizi də bilirəm. Sizə mən Allahdan, dindən, İslamdan öyrədərəm kimi bir şey də çıxır. Bu əslində biraz belə deyim sizə, onların sizə qarşı olan bu təhqiramiz hərəkətləri düşünürəm siz o qədər qızıqlandırıb, siz də onları qızıqlandırmaq üçün bu cür danışırsınız. Amma sizi sevənlərin də belə deyək də birazcana düşünməniz lazımdır ki, əslində siz onlara lazım olan cavabı vermişsiniz. Onlar yanır. Amma bu çıxışınızda bir növ onların səhv eləyərək müəyyən sözlər, onlar zaten sizdən onların istəkləri buydu ki, siz əsəbləşəsiniz, bu cür sözlər istifadə edəsiniz və bunların əlinə xahiş edirəm belə bir material verməyəsiniz. Yəni
Bilmirəm nə demək istədiyimi anlayırsınız inşallah. Yəqin ki, doğru fikrimi çatdırırım. Yəni mən sizi düşməniniz də deyiləm. Sən mənim millətimin qadınısan. Belə deyim, jurnalistsən, savadlı bir insansan. İndiyə qədər də mən araşdırmalarımda da gördüm ki, həqiqətən bir mənfi şey görməmişəm. Yəni nətər deyim sizə? Yəni hər an bir tutum var. İndi bəzi o dırnaq arası kişilərdən daha qeyrətlisiniz. Bunu da deyim biləsiniz. Yəni normaldır. Yəni biz çox kişinin deyə bilmədiyini siz deyirsiniz. Yəni bunu da gördük. Yəni deyir igidi öldür amma haqqını yemə, belə bir söz var. Son olaraq sizi kör etməyi bacarıblar. Amma ixtiyarınız yoxdur məni təhqir etməyə. Buraxın artıq səydəni deyə sözünüzü bitirdiniz. Yəni son olaraq bunu qeyd eləmişəm. Doğrudur. Bu sözlə cəmiyyətimizi kör eləyiblər. Din adından, Allah adından insanların sevdiklərini əllərində alət edərək özlərinin mənfur, xurafat dolu ərəbin adətini, farsın adətini din adından insanlara yeritməyə çalışıblar. Heç birinin Qur'anın əsası yoxdur. Bunu Yahudidən, belə deyək də, hədis adı altında, Peyğəmbərin hədisləri adı altında Yahudi adətini, Xristiyanların adətini İslam'a yeridiblər. Bunu da çox gözəl şəkildə elədilər Əməvi və Əbbasi devrində. Yəni, təbii ki, cəmiyyətimizin gözü körlaşıbdır. Amma burada sonunda bunu niyə deyirəm sizə? Bir topluma olan nifrət və kinimiz bizi ədalətsizliyə sövq etməməlisin. Yəni, bizim ərəbə və yaxud da farsa ola bilər nifrətimiz var və yaxud da bu ağay mollalara nifrətimiz var. Amma haqqı gərək qəbul edək. Aydın demək istəyirəm. Yəni, ədalətli olmalıyıq. Yəni, bir şey haqdırsa, sadəcə bu haqq olan şeyin, məsələn, ağay mollalar tərəfindən səslənir deyə və yaxud da farsların və yaxud da ərəblərin dilində səslənir deyə, bu haqq daha bilirəm bu haqdır. Bunu onlar deyib deyə, onlar vasitəsilə yayılıb mı deyək və yaxud da bu Quran onların dilindədirmi deyə bizim onlara olan nifrətimiz ilahi mesaja qarşı bizi ədalətsizliyə sövq etməsin. Mənim demək istədiyim söz buydu sonda. Və təbii ki, əgər hər bir insan Quranı oxuduğu zaman əminəm ki, həqiqətən səmimi Quran oxusa, şiyyəliyə də nifrət eləyəcək, sünniliyə də nifrət eləyəcək, nə bilim, farsına da, ərəbinə də nifrət eləyəcək. Çünki bu Quran ən çox ərəbi ələşdirir. Ərəbin etdiyi günahları, səhvləri, xətaları ortaya qoyur. Yəni, bunlar açıqdır Quranda, görünəcəkdir. Sözüm bu qədər. Allahın salamı olsun hər birinizə. İnşallah uzun oldu bilirəm, amma əlimdən gələn buydu.